Борис Мехтиев тәкъдим итер. Тәрҗемә гәздерәм уну. Yetişənəcə bu payızın sonu. Geyindirəm əynə bir qədər olsun, hətək başıma donanam dağlar. Ləzgi dərəsinə dayanam, duram, atamın yurdunda yatıb oyanam. Ürəkdən çapılıb qana boyanam, axan sellər kimi bulanam dağlar. Qəmli Musa, bir an saxlayan atım. Qəmli Musa, kimsən o uzaqlardan çəkə bayatı, Qəmli Musa, bir an saxlayatı. Keçən günün uşaqlığı həyatı, yala salamışlarına dağlar. Təzdən eşin uşaqlar, Allah təqə Məhmədən sağ versin, görək nə deyilər sizlən. Diyə kəram gözəlləmə üstündə, siz sağ olun. Mədar borçluluya o vaxtı 1958-ci ildə akademik Qoşqara Allah rəhmət eləsin. Söyüddü Qoşqara, Qoşqara Əhmədova. Allah rəhmət eləsin, yaxşı deyil. Gəlib qonağı olur. Gəzmədi yer, gəzmədi yer oyla. Çox deyil, çərdə durur. Azərbaycan Respublikasının Gədəbəy rayonunun füsünkar gözəlliyi ilə tanış olmadığı yerlər qalmayır. Çox götür qoyuruq ki, mən nə qarım, nə tələrdən eləyim, amma İlyas Xaloğluya Allah can sağlığı versin. O ondan qabaq yazılmış şeydir. Yerə, hələ Gədəbəyə bir 5-6 küpəçə yazır, mən nə yazım? Gədəbəyə mənim tarixdə izim qalsın. Otururlar axırını görüşməyə, olurlar oturub yivsəndən sonra bir vərəq yazı da istəkənin altına qoyun əl vəkiliyə. Savunlaşırlar xudavəsdən sonra baxır ki, hə, bir namə qalır kağıdın altında, bir zapiska var. Açıb oxuyanda görür ki, yazır kim? İndi inandıqmı, ay şari könlüm. Gözəllik dünyası Gədəbəyədir. Canlara can verir hər çiçək, hər gül, bülbülün nəğməsi Gədəbəydədir. Adəmlər bilmədən əzəldən bəri dağları qaldırar elin hünəri, yerin ürəyi ləli gövhəri, zəngin xəzinəsi Gədəbəydədir. İnsan qəlbin olsun, olsa haralı, Şəmkir dərəsindən düşməz aralı. Baxışı ilə dedi ki, ayrım maralı, gözəllik dünyası Gədəbəydədir. Şülük yaylaqları, göyçə bağları, sərin buraxların bülür axarı. Qala kəd məskənindən bir az yuxarı, Sərdər meşası Gədəbəyədir. Əzəldən bağlısan ellərə daşqın, qırılmaz sinəndə tellər adaşqın, bu sözünə düşsün dillərə daşqın, dostluq bu növrəsi Gədəbəyədir. Gədəbəyimiz var olsun, elimiz obamız var olsun. Amma Zəfər müəllim yazır ki, mən də o yerlərin həsrətindəyəm, doyunca dağlara qoy baxım gedin, çıxam zirvəsində şiş qayaların qartallar çəkəndə qıy baxım gedin. Kendi